bütün günahkarlara göre, yeryüzünde alçaklara göre, narkomanlara göre, ahlaksızlara göre, quldurlara göre, yolunu azmışlara göre, murdar, irgenç insanlara göre, İsrail'de möcüzə etdiyinə görə kora göz verib, 5 çörəklə 5000 insanı doyuzdurub, indi isə onların içindən İsa'nı çəkirlər çarmıxa, onu söyürlər, küfür edirlər, alçaldırlar, sən ona deyirlər, nə bilim təhqir edirlər, vururlar, əllərini, ayaqlarını deşirlər. Bilirsiniz, İsrail'də o vaxtları istiydi, gün bir tərəfdən, qan axır, bədəndə taqət yox. Mən olsaydım İsa'nın yerinə acıqlı olardım, lənət edərdim. Ama o bunu etmədi, o dedi, ata Sübhanı bağışla, o bilmir nə edir. Çünki bir qamçı da mənə vuran Sübhan idi və sən idin. Sən deməcəkən ki, mən deyildim. Sənin də günahın İsa Məsihi çarmıxa çəkdi. Və bütün bunlara rəğmən Allah bu dünyanı elə sevdi ki, vahid oğlunu ona qurban verdi. Bunu ona görə etdi ki, Sübhan və sən həlak olmayasan, sənin əbədi həyatın olsun. Bax, bu Allahın məhəbbətidir. Şiməyə də sən məhəbbət göstər. Səni söyəni söymə, sənə lənət edəni etmə, onu sev və ona xeyir dua ver. Çünki rəhimlilik, bağış, mərhəmətli olmaq bu xalqın kökündədir. Həmişə də bizim xalqımız bunu bacarır. Çünki kökümüzdə belə məsihçilik ruhu var. Və mən də dua edirəm ki, o müqəddəs ruh, o Allahın ruhu yenidən bizim həyatımıza qayıtsın. Davud deyir, belimdən gələn oğlum məni bunu edirsə, bir köpək kimi bunu etməzmi? Əgər məbəddə biz biri-birimizə bu cür yanaşırıqsa, dünyavi insanlar bizə bunu etməzmi? Söyüşə söyüşlə, küfrə küfürlə cavab nədir? Qisas almaq nədir? O eləyirsə acığa mən də bu şeyi eləyim nədir? Başını sal, çıx ged, ver İsa Məsihə. Mən sizə bir şey deyim, içində rahatlıq olacaq. Sən yükdən azad olacaqsan. Şimə isə əlində daş daşıyırdı. Daş ağırlıq rəmzidir. At onu da yüngül ol da. Bunu bırax ürəyindən və sən bunu etmə. Onda sən rahat olacaqsan. Qoy kimsə daşla geçsin. Amma sənin içində o rahatlıq olsun. Mən də bu vaazda tövbə edirəm və səni də tövbəyə çağırıram. Mən də rahat olmaq istəyirəm. Mən də bağışlayıram. Bütün insanları bağışlamağa hazıram indi ki, ata məni bağışlasın. Dur yerindən çıx qabağa. Gəl tövbə eləş. Allah səni bağışlayacaq.